Rahman ve Rahim olan Uca Allah'ın adıyla. Aziz ve değerli meclis iştirakçıları, her birinizi Uca Allah'ın salamıyla selamlayırım. Rabbimizin rahmet ve bereketi ümmet-i Muhammed'in ve siz değerli kardeşlerimizin, bacılarımızın, analarımızın, aksakallarımızın, atalarımızın üzerine olsun inşallah. Bugün iki aziz şehidimizin anım merasimine yığışmışız. Uca Rabbimiz her iki şehidimizin megamlarını yanında uca etsin. Bir hafta müddetinde burada olmadık. Bazı şehit aileleri meclislerine davet etmişti. Susu olarak Mirhamit kardeşimizin ve Rauf kardeşimizin anım meclisinde iştirak edebilmediği, onun için de onların atalarına, analarına sabır dileyir ve öz üzülhaklarımızı bildirdik. Ama bunu telafi etmeye çalıştık. Yani bir neçe ay bundan önce bütün şehitlerimizin ruhlarına Kur'an-ı Kerim'den ayeler okuyordum. Kur'an-ı Kerim'i hatmetmeye çalışırdım. Nedense bu Kur'an-ı Kerim hatmi biraz ağır gelirdi. Hiç özüm de sebebini bilmirdim. Uzun müddet iyiydi ki neçe aydı hatmeleyip bitirebilmirdim. Nihayet biz Necef'te olduk, Kerbela'da olduk. Kazimeyne çatanda bizim Hacı Gıyas dayımız ve aynı zamanda İskender dayımız bir yerde İmam Musa-i Kazım Aleyhisselam'ın ve İmam Muhammed Tâgî Aleyhisselam'ın hereminin yanında bütün şehitlerimizin ruhları orada yad olundu ve okunan Kur'an-ı Kerim hatmi de şehitlerimizin aziz ruhlarına hediye edildi. Biz hemşe Kerbela ziyaretine gelirdik. Orada Hazreti İmam Hüseyin Aleyhisselam'ın huzurunda olurdu. Ama şehit emanetleri olmadan gelirdik. Bu defa 5 şehit yakınıyla gittik Hazreti İmam Hüseyin Aleyhisselam'ın huzuruna. Biz ne için şehitlerimizin değerini bilirik? Ne için şehitlerimiz bizim için azizdir? Çünkü onlar Hazreti İmam Hüseyin Aleyhisselam'ı anlayarak şehit oldular. Onlar Hazreti İmam Hüseyin Aleyhisselam'ın şehit olduğu değerleri anlayarak şehit oldular. Hazreti İmam Hüseyin Aleyhisselam Kur'an değeri uğrunda şehit oldu. Kur'an uğrunda şehit oldu. Doğrayın ey kılınçlar, doğrayın beni. Koy hak yaşasın, koy İslam yaşasın. Ben ceddim Hazreti Muhammed Mustafa sallallahu aleyhi ve alihi ve sellemin ölmüş dinini ihya etmek için bu yola çıkıram diyen Hazreti İmam Hüseyin Aleyhisselam'ı anlayarak o aziz kardeşlerimiz şehitlik meydanına can attılar, şehit olmak için can attılar ve canlarını kurban verdiler. Ve biz Hazreti İmam Hüseyin Aleyhisselam'ın huzuruna gidende orada da alın açıklığıyla, yüz ağırlığıyla ya Hüseyin salam olsun sana. 3000 şehidimizin adından salam olsun. Onlar senin dövründe yaşasaydılar hiç tereddüt etmeden nece bugün tereddüt etmediler üzerinden şehitlik meşrebinin esirler geçmesine bakmayarak. Canlarını seve seve kurban verdiler bu vatan uğrunda, bu değerler uğrunda. O günde tereddüt etmeden Hazreti İmam Hüseyin Aleyhisselam'a asker olar ve o say 72 yok, 3072 olardı. Onlar Hazreti İmam Hüseyin Aleyhisselam'ın yolunda seve seve o vefa kahramanları canlarını kurban verip o şehitlik çarbanına koşulardılar. Ve onun için bizim bu aziz kardeşlerimiz o kadar değerlidirler ki onların imanı vardır. Onların Kur'an'ı vardır. Onların çıktığı yol sadece toprak azat etmek değil, toprağın içerisindeki değerleri azat etmektir. Kerbela'da Tell-i Zeynebiye deyilen bir yer var. Kerbela'da olan analarımız, kardeşlerimiz görüpler.
O yerden Hazreti Zeynep anamız Allah bilir hansı üre yağlısıyla, hansı iç yanlısıyla Hazreti Zeynep anamız o Kerbela hadisesini seyredirdi. Ve bitti Kerbela, dediği bir söz oldu. Kerbela'da güzellikten başka bir şey görmedim. O söz o kadar kulaklarımızda cingildiyir, seslenir, sadece kulaklarımızda değil, ruhumuzda da cingildiyir, kalbimizde de cingildiyir. Hazreti Zeynep anamızın dediği söz ki, Kerbela'da güzellikten başka bir şey görmedim. O güzelliktir ki, bugün Erbeğinde milyonlarla insan Hazreti Hüseyin Aleyhisselam'ın yoluna ayak koyurlar. Hazreti Hüseyin Aleyhisselam'ı ziyaret etmek için 1000 kilometrelerle mesafeni Hazreti Hüseyin Aleyhisselam'ın yoluna üst tutup günlerle piyada yol gidirler. Ve o meşreptir ki bu günleri dünya heyrete gelir. Hazreti Hüseyin Aleyhisselam'ın şehitlik meşrebinden. Ve anamız Zeynep buyurdu ki, Kerbela'da güzellikten başka bir şey görmedim. Qayıdırıq öz Kerbela'mıza, qayıdırıq öz vətənimize, Qarabağımıza, Şuşamıza. Şuşa Azərbaycanın tacıdır deyirlər. Tac başa qoyular. Bu əziz qardaşlarımız da tac qaşsız olmaz, tac yağutsuz olmaz, tac incisiz olmaz. O tacın inciləridir, o tacın yağutlarıdır. Bəlkə yağut da kiçik qalar, bəlkə əqiq də kiçik qalar, bəlkə inci də, mirvari də onların mənəvi qaşlarının yanında kiçik qalarlar. Şuşa Azərbaycanın tacıdır deyəndə biz mənəvi tacdan söhbət edirik. Əziz qardaşlarımız da o tacın mənəvi qaşlarıdır. Və gün gələcək, bir gün xalqımız böyüyəcək, Azərbaycanın ərazisi bundan da daha böyük olacaq, coğrafiyamız daha da böyük olacaq. Bu analar bugün hanım Zeynep anamızın o sözünü heç tərəddüd etmədən desinlər ki, Qarabağda gözəllikdən başqa bir şey görmədik. Deməsinlər, oğlumun qolu getdi, ayağı getdi, gözü getdi, diqqətsizlik oldu, laqeydsizlik oldu, bicanəlik oldu. Allaha həmd olsun ki, dövlətimizin qayğısı var, dövlətimizin diqqəti var. Və bugün bu diqqətin, bu qayğının nəticəsidir ki, burada yüksək səviyyədə abadlaşdırma işləri gedir. Bu qurulan mərasim evinin özü böyük bir maddi və mənəvi dəstəkdir. Və eyni zamanda da bizim əziz qardaşlarımızın ruhaniyyəti bizim yanımızdadır. Çünki biz onları ziyaret etməkdə səmimiyik. Biz onların anın mərasimlərinə yığılmaqda səmimiyik. Bəs onlar bizdən nə istəyir? Hələ də namazsız olan şəhid atası, şəhid anası varsa, onların ruhlarının bizdən istədiyi, ey ata, ey ana, mən Allah yanında o dərəcənin məqamı qazandım, sənin şəfaətçin olacam, amma nə olar, sən də bu işlə mənə kömək et. Bir nəfər gəldi Allah Rəsulunun yanına, dedi, ey Allahın Rəsulu, mən səni çox sevirəm. Ey Allahın Rəsulu, mən səni çox sevirəm. Cənnətdə sənə qonşu olmaq istəyirəm. Allahın Rəsulu buyurdu ki, ibadətlərinə diqqət eləməklə bu işdə mənə köməkli elə. Mənə kömək elə ki, cənnətdə mənə qonşu olasan. Mən istəyərəm sən mənimlə cənnətdə qonşu olasan. Amma ibadətlərini çoxaltmaqla mənə kömək et ki, cənnətə girəsən. Hazreti Peygamberimiz kızı Fatimə Salamullah Aleyhanı çok sevirdi. Hamınız bilirsiniz bunu. Fatimə bədənimin bir parçasıdır deyirdi. Fatimə ciğerimin bir parçasıdır deyirdi. Ama onu gəlib süb namazına kaldırar. Ey kızım, namaza kalk. Ahirette
atan Hazreti Muhammed Mustafa sallallahu olsa belə mən sənə namazın, ibadətin olmasa bir şey edə bilmərəm. Bunun üçün də bu anın mərasimlərində biz bir-birimizi çox tərifləməkdən çox gərək yaxamızdan ahirətdə yapışmayasınız deyə bəzi haqq sözləri də üsuluna uyğun çatdıraq ki, bugün əziz şəhidlərimizin məqamı həmişə xatırlayırıq. Bədirin şəhidləri ilə Allah onları məhşur etsin, Uhudun şəhidləri ilə məhşur etsin, Kərbalanın şəhidləri ilə məhşur etsin və inşallah buna inanırıq ki, onlar o şəhidlərlə məhşur olacaq və o hər bir şəhidimiz öz yaxınından, öz əzizlərindən 70 nəfərə şəfaət etmək haqqına sahib olacaq və biz də ümidvarıq ki, onların şəfaətinə məsəl olanlardan biri də biz olarıq, amma əməl etmək şərtdir, səbr etmək şərtdir, dua etmək şərtdir, Allaha yönəlmək şərtdir ki, bu şəhidlik məktəbindən digər insanlar da dərs götürsünlər. Allah Azərbaycan xalqına bir məktəb verdi, adı şəhidlik məktəbi oldu. Bu məktəb inşallah qiyamətə qədər öz tələbələrini yetişdirəcək, öz davamçılarını yetişdirəcək və yeni-yeni Azərbaycanın polaqları, mübarizləri və əziz 3000 qəhrəman igidləri kimi igidləri olacaq. Allah sizi qorusun, uca Rəbbimiz hər birinizə səbir versin, Rəbbimiz bizi ahirətdə üzü ağ olan qullarından, bəndələrindən etsin inşallah.